Xəzərin Milli Park sahilində çəkdiyimiz bu görüntülər bizi problemin ardınca getməyə məcbur etdi. Milli Parkın ümumi mənzərəsini körləyən və dolayısıyla yolla insan orqanizminə təsir edən vəziyyətin hələlik ən azı vizual olaraq aradan qaldırılmasına çalışdıq. Yola düşürük. Xəzər dəniz gəmiçiliyinin təmizləyici gəmisi ilə yola çıxdıq. Bulvar 1 gəmisindik və artıq deməli bulvar ərazisinə yaxınlaşırıq. Hansı ki, məhz Real TV-nin efirində təqdim etdiyimiz o görüntülər var idi. Məhz o görüntüləri də bax həmin o ərazidə lentə almışdıq. Bu bulvar 1 gəmisinin funksiyası isə ondan ibarətdir ki, sahil boyu olan çirkab sulardan və tullantılardan Xəzər dənizini təmizləsin. Bu proses necə həyata keçirilir? Bax, gördüyünüz o iki şəxs əlində xüsusi setkalar dayanır və suyun üzərində zibil gördükləri zaman onu götürür və ortadakı bax bu hissəyə atırlar. Gəmi kapitanı Yavər Məhiyev uzun illərdir elə kapitanı olduğu bulvar 1 ilə Xəzərdə təmizlik işləri aparır. Gün ərzində neçə dəfə və saat neçədən neçəyə qədər təmizlik iş aparılır və xüsusən hansı ərazilər təmizlənir? Gün ərzində səhər saat 8 ərazisindən biz başlayırıq işləməyə. Bayraq meydanı, bulvar ərazisi təmizlik işləri görürük axşam saat 6 iradəsinə qədər. Gün ərzində biz təxminən baxırsan, olur 500 zibil yığırıq, olur tullantı məsələn 1 ton olur, daha ki, çox da olur. Baxır, külək necə, hansı küləkdir, necə. Bizim iş prinsipimiz də hava şəraitinə baxır, küləklə işləyirik biz. Əgər hava tam sakitdirsə, biz hər gün çıxırıq. Gəmi təmir zavoduna aparam, mən o zibili. Geri gəlmişkən, o zibili təhvil verirsiniz, o zibil daha sonra hara gedir? O zibili də oradan, zavoddan balaxanıya aparırlar. Xəzər dənizində Milli Park boyunca üzüb, Bulvar 1-in heyəti ilə birlikdə sahildə suyun üzünü tullantılardan təmizlədik. Bakı bizim şəhərdir, elə Xəzər də bizim Xəzərdir. Biz onun qeydinə qalmasaq, o da bizim sağlamlığımızın qeydinə qalmayacaq. Gəmi kapitanı deyir ki, Xəzər dənizinin bugünkü vəziyyəti ötən illərə nisbətən qənaət bəxşdir. Əgər 2-3 il bundan öncə Xəzərin sahilə yaxın hissəsindən gün ərzində 10 ton tullantı yığılırdısa, indi bu rəqəm maksimum 1 ton olur. O da Bakı küləyi güclənəndə. Və demək olar ki, təmizləmə işini yekunlaşdırır, amma mənə bəzi suallar qaranlıq qaldı. Bax, biz deyirsiniz ki, sahilə tam yanala bilmirik bu gəmi ilə. Biz sahilə tam yaxınlaşa bilmirik. Çünki orada dayaz olduğu üçün gəmi tam sahilə yaxınlaşa bilmir. Ona görə biz nasosdan istifadə edirik, soğurma nasosundan. Soğurma nasosu nə çəkdi, odur. Bax, indi istifadə etdik mi o soğurma nasosundan? Klüçon olur, bəs necə? O pastayanla klüçat eləyirəm, o yaxınlaşırıq ki, o çəkir. Gücü çatdı, nə çəkdi? Çəkdi. Ancaq o tam yaxın gedə bilməz. O 5 metrə təxminən heç 5-dən də çoxdur. Bax, bir sual verim də, bax, dənizin üzərində biz görürük ki, hələ də o, belə deyək də, çirkab qalır da. Bax, onu necə təmizləyir? O dənizin üzərində olan mazut varsa, mazutu tərtəmiz yığır. Ancaq o otdur, zircibildir, belən şeyi o nasos yığa bilməz. Çünki o, heç görə, o nasos mazut üçündür. Mazutu o təmizləyir suyun üzərindən. Ancaq otu bu, biz belənçi yığırıq. Ancaq o daş qaya olan yerə gəmi getmir. Çünki heç yerə mümkün deyil. Bu gəminin qabağı oturdu və salam. Bundan da qutardı. Yəni imkan dərəcəsində. Ancaq mən yenə də sözümü təkrar edirəm ki, bu əvvəlki illərə baxan bizim bulvar indi həddindən artıq təmizdir. Bu otdur. Ot da yaz mövsümündə bu ot hökmən olur. Dənizdən gəlir bu. Cənub küləyində bu gəlir bura, pastayanla. İndi bir aydan sonra bu olmayacaq, olacaq tərtəmiz. Bu otdur, buna biz nə edə bilərik? Dənizdən gələn şeydir, bunun heç kəri. Şimal küləyə gələn kimi götürür, aparır, gedir. Təmizlik. Külək olanda çıxmır sağa. Külək olanda bu çıxmır.
bu külək əsdi, bu heç yerə çıxa bilməz. Çünki bu balaca gəmidir, bunun küləyə təzgəyi yoxdur axırı. Ancaq sakit havada. Bax, mənə maraqlıdır, indiyə qədər dənizdən yığdığınız zibillər arasında maraqlı nələr olur? Maraqlı nə olacaq? Zibildir hamısı. Taxta şalmandır. Bir də otlu zibildir. Nə olacaq? Bir də ki, bu matroslar bir-iki dəfə interviyə verib, dua cadı dolu olur da. Bulvar bir su təmizləyici gəminin daxil ola bilmədiyi yaxın ərazilərə, söhbət sahilə yaxın ərazilərdən gedir ki, bax, bu cür kiçik qayıqlar vasitəsilə daxil olurlar və təmizləmə işlərini həyata keçirirlər. Bu təmizləmə zamanı isə həm deməli, sahilə atılmış plastik qablar götürülür, eyni zamanda da digər tullantılar. Lakin bu qayığın ön hissəsində olan bir yer var, o hissə vasitəsilə nasos, çirkab sularını qismən özünə çəkir, amma yenə də tam təmizlənmir. Xəzərin sahil sularının çirkab sularından təmizlənməsi nə bir gəminin işidir, nə də bir günün. Təxminən 4 saatdır Xəzər dənizinin sahilində bu təmizləmə prosesini izləyirik və indi baxaq görək dənizkənarı bulvar idarəsinin rəsmisi bu mövzu ətrafında hansı suallarımıza cavab verə biləcək və aydınlıq gətirəcək bu suallara. Hər vaxtınız xeyir. Salam, biləkim. Nazim əlim, bax, bulvar idarəsinin ərazisi, yəni sahil kənarı necə qorunur idarə tərəfindən? Təbii ki, dənizkənarı bulvar idarəsi bulvar ərazisini hər cür qoruyur, eləcə də təmizlik cəhətdən ona nəzarət eləyir. Və şübhəsiz ki, dənizkənarı bulvar ərazisinə gəzintiyə, istirahətə gələn insanların əksəriyyəti, xüsusilə də havalar xoş olan zaman sahilə baş çəkirlər. Onların xoşladığı bir məkandır ki, oturub saatlarla dənizə baxsınlar. Burada müəyyən bulvar ərazisində aldığı içkilərdən və digər nemətlərdən istifadə etsinlər. Amma sonra dəniz atmamaq şərti ilə. Çox təəssüf ki, hələ də sakinlər arasında, baxmayaraq ki, hər yerdə, hətta sahilə ən yaxın yerlərdə zibil qabları quraşdırılıb, amma buna baxmayaraq yenə də ona məhəl qoymayan və əlindəki zibili suya atan insanlar olur. Və onu da qeyd eləmək istəyirəm ki, artıq uzun illərdir, 10 ilə yaxındır ki, dövlət tərəfindən sahili təmizləmək üçün, məhz su ərazisini təmizləmək üçün Xəzər dəniz gəmiçiliyi də elə bir idarə var. Onların xüsusi qayıqları var ki, onlar həm məişət tullantılarını təmizləyir, həm də neft qalıqlarını, hansı ki sahilə külək vasitəsilə gəlir. Və ayrı-ayrı zamanlarda sahil çox təmiz olur. Amma elə bir günlər olur ki, burada müxtəlif tullantılara rast gəlmək olur. Bu da təbiidir. Bilirsiniz ki, dənizdə dalğalar olanda, küləkli hava şəraiti olanda gəmilər administrasiya tərəfindən buraxılmır sahilə və onların sahilə yanalmağı çətinlik öyrətdiyinə görə onlar təmizləyə bilmirlər. Və elə günlərdə bir gün, iki gün ola bilsin ki, hansısa tullantı nəzərə çarpa bilər. Amma əksər hallarda Dənizkənarı Bulvar İdarəsinin də rəsmiləri, yəni onun kommunal xidmətinin rəhbərliyi və s. nəzarət eləyir və həmin o donanmanın gəmilərini idarə edən heyətlə bizim aramızda çox sıx əlaqə var. Biz onlara zəng vurub məlumat veririk ki, sahilin hansı bir hissəsində zibil yığılıb, zəhmət olmasa gəlin onu təmizləyin və dərhal da onlar, əgər hava şəraiti imkan verirsə, bu işi edirlər. Bax, Nazım əm, üzr istəyirəm, sözünüzü kəsirəm. Bizim çəkdiyimiz görüntülərdə konkret, bax, bu ərazidə idi, indi ki, azalıb həmin o mənzərə, amma var yenə də. Və nə gəmi bura daxil ola bilir, nə o kiçik qayı bura daxil ola bilir. Bax, bu cür ərazilərdə bəlkə idarə tərəfindən hər hansı bir iş görülür. Yox, şübhəsiz ki, idarə heç vaxt laqeyd qalmır. Yəni, o yerdəki bizim əməkdaşın, yəni o kommunal xidmətində işləyən əməkdaşın, bu sahili təmizləyən əməkdaşın, onlar sahili təmizləyən zaman, əgər əl çatan yerdə suda nəsə varsa, onlar onu götürürlər. Və yaxud da ki, bilirsiniz ki, bu dənizkənarın landşaftı müxtəlifdir də. Elə yerlərdə var ki, yəni bu tikilidən suya 1 metr, 2 metr və yaxud da ki, daha çox məsafə var. Yəni orada şübhəsiz ki, işçi onu əyilib heç cür götürə bilməz. O mümkün deyil. Amma fikir verirsiniz, elə yerlər var ki, orada daşlar suyun içərisinə girir. Yəni orada təbii ki, işçi onu xüsusi əlcəklər vasitəsilə də
götürür. Yəni bu o deməkdir ki, bizim məqsədimiz dəniz kənarı bulvara gələn insanların təkcə qurudan yox, dənizdən də zövq almalarıdır və biz əlimizdən gələni eləyirik. Amma o yerlərə ki, insan əli çatmır, o yerlərə ki, yəni bizim işçimiz müdaxilə edib götürə bilməz, orada şübhəsiz ki, o bayaq dediyim kimi o gəmilər ki var, hansı ki bu işin məhz ayrılıblar, onlar gəlib bunu edirlər, etməlidirlər və edirlər də. Bəs yaxşı, olarmı ki, bax indi biz danışdıq bu çirkab sularından, çirkab sularının sonrakı nöqtələrinə gedib toxunacaq mütləq, amma bir də insanlar tərəfindən çirkləndirilir bəzən Xəzər dənizi. Bəlkə bir idarə tərəfindən təklif olmasın. Bulvar idarəsi daima, mətbuat vasitəsilə, televiziya, bütün kanallar vasitəsilə, istər canlı yayımlarda, istər xəbərlər proqramında, eləcə də saytlardakı müsahibələr verər zaman, istər radio çıxışlarında şəhər sakinlərinə müraciət edir və onlara tövsiyə edir ki, yəni burada böyük insan əziyyəti var. Yəni burada xadimələr isti günəş altında, soyuq havalarda, yağış altında daima fəaliyyət göstərirlər və məişət tullantılarını təmizləyirlər. Ən azı onların zəhmətinə qiymət verilmək lazımdır. Fikirləşmək lazımdır ki, orada işləyən insanlar da o zibili yerə atan insanlarla bərabər insanlardırlar. Ona görə təbii ki, biz bu haqda böyük təbliğat aparırıq və hər zaman. Amma bəzən təbliğat görürük ki, işə yaramır. Amma mən sizə bir qanun layihəsi. Əgər qalır söhbət gəlir çıxırsa qanuna, təbii ki, bu qanun artıq bulvar idarəsi özü qanun qəbul edici bir orqan deyil. Yəni bunu qəbul edici dövlət orqanları var ki, onlar qərar çıxarsalar biz yalnız onu alqışlayarıq. Bəlkə təklif eləyəsiniz? Yaxşı məsləhətdir. İnanıram ki, elə bizə işləyən millət vəkillərimiz də var, onlar da belə bir layihə hazırlaya bilərlər. Doğrudan da, çünki Xəzər dənizi bizə vacib olan sahildir ki, məhz turistlərimiz bura gəlir. Mövzuya mütləq qayıdacaq, amma bu dəfə Xəzərin çirklənməsində gözlə görünən yox, gözlə görünməyən məsələdən danışacaq.